Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Buster Cövərəgi tərəfindən dünyanın ən gözəl və seksual idmançısı seçilən Alman atlet Alisa Schmidt bu dəfə özünü fərqli bir sahədə sınamaq qərarına gəlib. 22 yaşlı idmançı Milan Moda Həftəsinə model olaraq qatılacaq. Moda Həftəsində Alisa məşhur Alman markası olan Hugo Boss'un məhsullarını təqdim edəcək.